Her gün chatda reytdir, her gün. Yani aramızda farklar var. Chatda FIFA signal alıp, pay verip başkasına. Başımızı götürmedim, başımın mümkünleri. Onu da verdim onlara, pulları azdı, eller aşağıdı. Chatda danışırlar ki, 160 bin manat verip gelip işe. O 160 bini hardan alıp gelip verip işe. Benden çıxartmalıdı. Bir müddət öncə kanalımıza bir qrup Tərtər sakini müraciət edərək, Tərtər rayon yol polis idarəsinin yeni təyin olunan rəisi İldırım Aliyevin onlara qarşı haqsızlıq etdiyini və kanalımız vasitəsilə aidiyyatı qurumlara tədbir görməsi barədə müraciət etmişdi. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Hacıyev kanal 13-ə açıqlama verib. O bildirib ki, Tərtər rayon polis şöbəsinin dövlət yol polis bölməsinin əməkdaşları tərəfindən rayon ərazisində yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədi ilə qanuna müvafiq qaydada tədbir keçirilir. Aparılan yoxlamalar zamanı rayon ərazisində müxtəlif qayda pozuntuları aşkarlanmış, avtomobillərin sürücüləri müəyyən edilib və onların barəsində inzibati qaydada protokollar tərtib olunub. Həmçinin tərtib olunan protokollardan narazılıq olan sürücülərə isə aidiyyatı üzrə məhkəməyə müraciət etmək hüquqları olduğu barədə məlumat verilib. Eləcə də videoda özünü təqdim edən şəxslər idarələrində olan avtomobillərin yol hərəkəti qaydalarını pozduqlarına görə Dövlət Yol Polis Bölməsinin əməkdaşları tərəfindən müəyyən edilib və barələrində inzibati qaydada protokol tərtib olunub, deyə Elşad Hacıyev bildirib. Əlavə olaraq isə həmin şəxslər kanalımıza yenidən video müraciət edərək onların işinə baxıldığını və etdikləri xətanın izah olunduğunu, heç bir şikayət və tələblərinin olmadığını dilə gətiriblər. Daha ətraflı onların öz dilindən eşidək. Mən Qulyev Səxavət Amiroğlu, Tərtər rayon yuxarı qapalı kənd sakini. Bizim maşını həmkəndçimiz, qaynadəyəsi öz darvazamızın ağzından göstünə görə əsəbləşib, sosial şəbəkələrə çıxmışdı, müraciət elədiyim. Sosial şəbəkələrdə Daxili İşlər Nazirliyinə sağ olsunlar. Bizim müraciətə dərhal baxıldı. Bizi danışdırdılar, tam sərbəst izahatımızı aldılar. Bizə izah elədilər ki, sizə yazılan cərmələr qeyri-qanuni deyil. Yəni, qanuni formadadır. Biz də bundan, bizə izah olundan sonra biz də başa düşdük və bundan razılaşdıq. Orada mən 160 min sözü eşitmişəm. Onu da əsəbləşərək, həm kətçimiz olduğu üçün, bizə güzəşt eləmədiyi üçün demişəm ki, 160 min o cəzalansın. Yəni o, əsəbləşim üçün demişdim. Bizim heç bir şikayətimiz yoxdur. Çox sağ olsunlar. Burada minnətlərimizi bildirik Daxili İşlər Nazirliyinin rəhbərliyinə ki, bizim işi belə operativini aydınlaşdırdılar. Bizimlə də sorğular apardılar, danışıqlar apardılar. Yəni, bizə izah olundu ki, burada qeyri-qanuni heç bir iş yoxdur. Hər bir şey qanunidir. Bizim də bundan bağlı heç bir şikayətimiz yoxdur. Mən Ələşbəroş Şirvan Alayoğlu. Mən də həmçinin kəndimizdə saxladığı üçün, həm yerimiz Aliyev İldırım güzəş getmədiyi üçün mən də hirslənərək sosial şəbəkədə şikayət eləmişdim. Baxıldı. Daxili İşlər Nazirliyindən gəldilər. Heç bir əsassız orada bir iş olmadığı üçün, hər şey qaydasında olduğu üçün başa saldılar. Heç nədən narazılığımız yoxdur. Şikayətimiz düzgün baxıldığı üçün çox minnətdarıq. Mən polis əməkdaşlarımdan heç bir şikayətim və tələbim yoxdur.